Nəğməli ömürlər. Verilişimizin ilk səhifəsində böyük xanəndə Cabbar Qaryağdıoğlunun oxumalarını və muğam ifaçılığı tariximizlə bağlı yazdıqlarını eşidəcəksiniz. Sonra qocaman müğənni xanlar haq verdiyi yer qonağımız olacaq, xatirələrini söyləyəcək. Keçən ilin sonlarında Səmərqənd və Kuybuşevdə keçirilmiş xalq musiqisi ilə bağlı böyük məclislərin iştirakçıları sizinlə təəssüratlarını bölüşəcəklər. Musiqimizin loğmanları. Bir daha Cabbar Qaryağdıoğlu haqqında. Dədə babalarımız obanın gediş-gəliş yerinə el yolu söylədilər. Çox da ki, o cığırı bir nəfər açmışdı. Çox da ki, o yoldan birinci kərə kimsə keçmişdi. Bizim ellərdə böyük iştəkləri el adına çıxarılarmış. Ata sözlərimiz təki, bayatlarımız təki, el havalarımız təki. Cabbar Qaryağdıoğlu el adına çıxıla biləcək böyük iş gördü. Muğam ifaçılığımız tarixində təzə cığır saldı. Cabbaracan muğamlarımız farsça qəzəllər üstündə oxunardı. Böyük xanəndə musiqimizi, dilimizi bu buxovdan qurtardı. İndi muğamlarımızı, el havalarımızı yer üzünün haralarında eşitmirlər. Bu yüksəliş, bu uğur üçün hardasa Cabbar Qaryağdıoğluna da borcluyuq.
Elmlər Akademiyamızın Memarlıq və İncəsənət İnstitutunda Cabbar Qaryağdıoğlundan qalmış gözəl bir yadigar saxlanılır. Böyük xanəndənin muğamlarımız barədə, Qarabağın ötən yüzillikdə yaşamış gözəl çalıb oxuyanları haqda yazdıqları, bugün həmin yazılardan parçaları eşidəcəksiniz. Rəhab dəstgahını Şuşa şəhərində böyük musiqiçi sayılan xanəndə Yusifin kiçik qardaşı Dəli İsmail bütün oxuyanlardan yaxşı oxuyardı. Musiqi ustadları yazırlar ki, Rəhab bir muğamdır ki, ismi var, cismi yoxdur. Bu, Rəhabda təsnif, rəng və diringələrin az olduğuna işarədir. Şuşa şəhərində Xarrat qulunun şagirdlərindən məşhur və məruf xanəndə Hacı Hüssü Zülfəli oğlu öz hüsnü söhdü ilə bütün Qafqaziyyə əhlinin nəzər diqqətini özünə cəlb etmişdi. Onun səsi elə qüvvətli və cazibəli idi ki, hər bir muğamı başlayıb mayədə oxuyanda tarın bütün pərdələrini gəzib ta şəştəngə gələr və tarın qəmişindən də bir qədər ötərdi. Olur ki, Hacı Hüssü oxuyanda çox zaman tarçı və kəmançaçılar onun tutduğu pərdələri tapmaqda çətinlik çəkərdilər. Hacı Hüsü orta mahur oxuyanda ruhu ərək göstərib tarın axırıncı pərdəsində kimi elə gəzişərdi ki, bütün musiqiçilər heyrətdə qalardılar. Heç bir pərdədə isti soyuqluq bilməzdi. O məclisdə oxuyanda heç kəs cınqırını çıxarmazdı. Hacı Hüsü bir zaman Tarzən Balaoğlu Krixor və məşhur kəmança çalan Moseslə Maskılıya Şuşalı Camharovun toy məclisinə gedir. Həmin toyda bir neçə musiqi şünas, professor olur. Oxuyan vaxt onun səsinə hamı heyrət edərək, insanın səsində belə yaradıcılıq ola bilməz deyir və güman eləyirlər ki, bəlkə boğazında başqa bir şey tutub oxuyur. Olur ki, xahiş eləyib boğazına baxırlar. Məclis əhli onu çox alqışlayır. Nəsrəddin Şahın vəliəhdi Müzəffərəddin Şaha Təbrizdə toy olanda Şuşa əyyanlarından Cümşüd bəydən xahiş edirlər ki, Hacı Hüsünü Tarzən Sadıq Əsədoğlu və kəmançaçı atı ilə birgə o şənliyə dəvət eləsin. Hacı Hüsü Təbrizə gedir və 10 gecə İranın tanınmış xanəndələri ilə döş-döşə durub oxuyur. Toyda Hacı Hüsüyə də, Sadıqcana da böyük ənam verib hörmətlə yola salırlar. Hacı Hüsünün el arasında belə hörmət və adı olduğuna baxmayaraq, qocaldıqda ona heç kəs imdad əli uzatmadı və ehtiyac içində vəfat elədi. Bakılı oxuyanlardan Ağa Rəhim Ağa Zeynəloğlu çox yaxşı musiqi şünası idi. Ancaq səsi o qədər də güclü deyildi. Bununla belə, hər muğamın mayəsini oxuyanda məharətlə gəzişlər edər, şirin nəfəslər vurardı. Ağa Rəhim Ağa Zeynəloğlu savadlı oxuyanlardan idi. Şeir yazmaqda təbi vardı. Təxəllüsü salif idi. Thank you.
dilbər cəfası aşiqinə çün müdamıdır. Qoymuş kənara aşiqinə qiyarə yardır. Saldım xəyalıma o məhin sərvi qamətin, gördüm qiyamətimdir, qiyamət qiyamidir. Ey zülf, əsir edib məni səhraya salmısan, ol tirə muyların məyər ordu işamidir. Alman piyalə məndəxi kim dəsti saqidən, kün gərdəni büllül o məhin çeşmi camidir. Bəzmi vüsalidə o məhin ləblərinə kim, çox səhvlər edib demişəm, ləlifamidir. Salik, əgərçi vəsrini bu xubi ruyların, ta həşr olunca səbd edəsən, natamamidir. Cabbar Qaryağdıoğlunun xatirələrindən oxuduğumuz bu parçaları xanəndənin əsrimizin əvvəllərində vala salınmış oxuması ilə bitiririk. Görüşlər, xatirələr. Qocaman müğənni Xanlar Haqverdiyevlə sorğu. Ey da, ey da, ey, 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 ey.
şair vatana xalqa gülüstan bağışlam. Dildarına gel bu yeni dastan bağışlam. Canan məni tərk etdi düşündüm gecə gündüz. Köylüm dedi ki qəm yemə canan bağışlam. Köylüm gülə bilməz bilir aləm ki vətənsiz. İstər ona sən varlığı dünyan bağışlam. Ey nazlı vətən, mən sənə öz köylümü verdim. Qarşında günah çarsan, Süleymanı bağışlam. Hadala, dala, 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 yar. Ay, aman, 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 yanaydan adey. Kapımızda kim bayanım? Sorğunu Rafael Hüseynov aparır. 35 il Türkmenistan ve Azerbaycan Respublikalarının emektar artisti Kocaman müğənni Xanlar Haqverdiyev düz 35 il səhnədə olub, oxuyub, musiqimizin arılığı duruluğu yolunda zəhmət çəkib. El içində 35 ilə bir igidin ömrü deyərlər. Bu 35 ilin sevinçli günləri var, yaxşılı yamanlı günləri var. Və ömrün ixtiyar çağında adətən adam dönüb ötən illərə baxır, ötən illərin gözəl xatirələri ilə yaşayır və biz bugün Xanlar əmni studiyamıza Nəğməli Ömürlərə qonaq çağırmışıq. İstəyimiz də onunla birgə bugündən həmin 35 illik uzun bir yolun dolaylarına boylanmaq, o illəri, o illərin yaxşılı yamanlı günlərini bir daha yada salmaq, xatırlamaqdır. Xanlar əmni, musiqiyə, bax, yəqin ki, uşaq vaxtından həvəs göstərmişsiniz, elədirmi? Elədir, bəli. Bax, o vaxtlarda göz açıb kimi gördünüz, hansı musiqiçiləri eşitdiniz, kimdən öyrəndiniz? Ümumiyyətlə, bax, sizin musiqiyə həvəsiniz necə oyanırdı, necə başlayırdı? Bax, bu barədə. Mən balaca ikən, mənim atam bir dənə qramofon alıb gətirmişdi. Onun çox valları vardı. O vallarda oxuyanlar Cabbar Qaryağdıoğlu, Seyid Şüşünski, başqa Məşəd Məhəmməd Fərzəliyev, onun başqa oxuyanlar adları vardı. O zaman tanınmış oxuyanlar. Onlardan qorurdum, qulaq asırdım onlara. Bir də bir xeylaqdan sonra da bunlara qulaq asandan, biraz böyüyəndən sonra mən gördüm, yaxşı Seyid Şüşünskini gördüm, Cabbar kişini gördüm, ondan sonra Xan Şüşünskini gördüm. Çox Azərbaycanda, yəni Qarabağda oxuyan adamlar çoxdur. Onlar
görürdüm. Mənim də çox həvəsim vardı oxuma. Təhlikdə gedərdim bağazada, belə oxuyardım, eləyərdim öz-özümə. Sonra yavaş-yavaş məni bəzi məclislərdə, bəzi toyxanalarda, yəni ki, bir qonaqlıqda oxudurdular. Necə oldu ki, Bakıya gəldiniz? Mən Ağdamda Üzeyir bəy Hacıbəyovun yazdığı Leyli Məcnun operasində birinci Əhməd Ağdamski deyilən onun əmisi oğludur ki, olsun ki. O bizə çox gəlib gedərdi, özü də yaxşı tar çalardı. Məni də oxudardı. Həməşə elə deyərdi ki, bacıoğlu bir oxuyla görüm nə tərsən, necədir. Mən də heç bir şey bilməzdim. Elə bir Qarabağ şastası bilirdim. Bir də bu Qarabağ şastası bilirdim. Bir də Qatar, Kürdüşahnaz. Belə şeyləri eşitmişdim xandan. Ondan bəzi balaca oxuyanlar vardı onlardan Qarabağda. Belə-belə şeylər oxuyurdum. O da Əhməd Ağdamskıda mənə bir kağız verdi. Dedi, sənin yaxşı səsin var. Get dinən Bakıya, konservatoriyada oxur. Üzeyir bəyin üstünə verirəm kağız. Üzr istəyirəm, yeri gəlmişkən bir məsələni deyim. Siz Əhməd Ağdamskının adını çəkəndə Leyli Məcnun operasını xatırlatdınız və demək istədiniz ki, ilk tamaşada oynayıb. Bu, bəzi musiqi araşdırıcıları yazırlar. Əhməd Ağdamski doğrudur, oynayıb, Leyli rolunda oynayıb və uzun müddət bizim o kişi Leylilərdən olub. Amma birinci Leyli deyir o. Birinci bir çayçı şagirdi olub, Sərəcov familiyalı oynayıb. Sonra bu Əhməd Ağdamski oynayıb. Bəzi o dövrün afişalarında yazırlar, Miri yazırlar bunun adı. Miri də yazıblar. Ona görə bəzi araşdırıcılar da deyirlər ki, güya Miri də ayrı adam olub. Amma elə eyni adamdır, Əhməd Ağdamski. Miri də yazıblar. Miri Ağdamski'da sorular var, yazıblar. Kişi Leylilərdən olub, qərəz. Söhbətinizə davam edin. Qərəz, gəldiniz Bakıya. Gəldim Bakıya. Gəldim, Əhməd Ağdamskinin kağızı vardı Üzeyir bəyin üstünə verdim. Üzeyir bəy məni, deməli, piyaninanın dalında oturdu, çaldı. Mənə dedi, nə oxumaq istəyirsən? Dedim, istəyirəm, Qarabağ şastası oxuyam. Qarabağ şastası oxuyardım, elə bir bənd oxudum, kəsdi. Dedi, çox yaxşı səsin var, mən səni təyin edərəm, burada oxuyla, ondan konservatoriyada yaxşı savadda, savadın olar, bilərsən, yaxşı bunu da, sonra da operaya hara indi gedərsən, özün bilərsən, yaxşı, burada musiqi bilik sana verərlər, evet. Konservatoriyada. Sonra operaya getdiniz mi? Sonra əlan oxudum mən, Kommunist qəzetində ki, səsli adamları operaya qəbul edirlər. Bir neçə adamlar getdik, orada imtihan elədi bizi Müslüm bəy Maqamayev. Qurban Pirimov çaldı. Ondan mənə dedi, bəs nə oxuyacaqsın? Dedim, Kürdi Şahnaz oxuyacağım. Elə Kürdi Şahnazı başlamışdım, Qurban kişi kəsdi. Dedi ki, Müslüm çox qəribə səsi var bunun. Müslüm bəy də mənə dedi ki, çox sağ ol oğul. İndi burada əlan olacaqdı. Kim götürürsə, onda baxarsınız əlinə. Ondan sonra gələrsiniz, danışarıq. Bir-iki gündən sonra gəldim, gördüm ki, mənim də adım var. Zülfü Adı Gözəlov vardı, bəli. Onun da adı vardı. Əli Hüseyin Sadıqovun da adı vardı. Başqa da adamların adı vardı, onlar o qədər tanıdı. Bərəz, demək ki, bir dövrdə gəlmişsiniz. Bəli, bir dövrdə gəldik. İlk zamanlar hansı rollarda çıxış edirdi? Sonra mən, o böyük rollar nə vaxtdan sizə tapşırılmağa başladı? Mən 28-ci ildən operaya girəndən bir il, yəni ki, iki ilmi bəlkəm də, belə xorda oxudum. Ondan sonra mənə verdilər Sofi, Kərəmin, əsli Kərəm də Sofi. Bəli. Ondan sonra Leyli Məcnunda bir balaca rol verdilər. Sonra Şah İsmail'də mənə verdilər Rəmmal. Bəli. Rəmmal oxudum. Bu şeyləri oxudum ta 31-ci ilətən. 31-ci ildə getdik, opera getdi Üzbəkistana, qastrola. Bəli. Orada bizim dirijorumuz, cavan dirijorumuz Əfrəsiyyət Bədəlbəyli idi. Məni Kərəmə hazırladı. Birinci Kərəm operasını mən orada oxudum. Ondan oradan gəldik, gələndən sonra Aşıq Qərib oxudum. Aşıq Qərib oxuyandan sonra Şah İsmail hazırladılar. Hazırladım.
Şah İsmail oxudum. Uzun müddət gərək Şah İsmail oxumuşam. Hə, uzun müddət oxudum Şah İsmail'də. Düz 38-ci ilətən mənim oxuduğum oldu. Əsr-i Kərəmdə Kərəm, Aşıq Qərib, Şah İsmail, Məcnun, bir də Müslüm Magomayevin yazdığı Nərgiz operasında Əliyar. Mən Kərəmə Misfahandır elimiz, ördə üçdü, verən qaldı gölümüz. Qoy, necə yorur halımız, yer yolunda qurban olsun canımıza, canımız. Türkmenistanın əməkdar artisti olmuşsunuz. Yəqin ki, Türkmenistanla bağlı müğənnilik fəaliyyətiniz var. Bəli. Bu barədə. Türkmenistana məni dəvət elədilər, getdim. Neçənci ildə olub bu? 38-ci ildə, 1938-ci ildə. Nə münasibətlə dəvət elədilər ora? Orada deməli, bu Türkmenistan özünün operası yoxudur. Ancaq Azərbaycan operaları gedirdi. Bu bizim Bakıda oxuduğumuz gedən operaların hamısı orada gedirdi. Orada yaxşı, belə danışdılar ki, yaxşı müğənni yoxdur deyən, buradan çağırdılar, həm də Türkmen operası orada düzəltmək üçün. Aha. Bir də el olsun ki, Türkmen operası düzəlsin. Mən çağırdılar, getdim, 38-ci ilin mayında getdim ora. Dəvət elədi, getdim. Yaxşı məni qarşıladılar, çox hürmət elədilər. Orada başladım bu operaları oxumağa. Eyni zamanda da mən bir dənə Xoca adlı türmən oğlan var idi. Onu hazırlayırdım. Dedilər ki, bu da cavan oğlandı, bunu bir səsin zadı belə yaxşıdır, səsi pis deyil, bunu bir gör, hazırlaya bilərsəm operaları oxumağa. Mən bunu belə hazırlayırdım Aşıq Qəribə. Orada 38-də mən ora dəvət olundum. 39-da oradan bir il ərzində həm kolxozlara gedirdim, konsert verirdim. Həm açıq konsertlərim olurdu. Xanlar əmi, bu Türkmenistandakı fəaliyyətiniz yəqin ki, sizin musiqi savadınızın, musiqi dünya görüşünüzün genişlənməsinə kömək elədi. O Türkmen xalq musiqisini öyrəndikcə, başqa xalqın folklor musiqisini öyrəndikcə öz xalqının musiqisi, folklor musiqisi haqqında təsəvvürdə genişlənməyə başlayır. Və maraqlı olardı indi bax, bir türkmen havası yadınızda qalıbsa elə belə pəstən deyəsiz, bizə ümumi bir təsəvvür, ümumi bir yaşantı oyansın. Türkmen xalq mahnısı var, onu mən deyər bilirəm. Elib kimin qaməti, hicran şevində yaydı,
Sensiz gezer her gecem, her günlerim buraydır. Türkmenistan'da faaliyetiniz yakın ki müəyyən illər davam elədikdən sonra respublikamızı qayıtdınız yenidən, fəaliyyətinizi davam elətdirdiniz. Bax, bu barədə bir iki kəlmə. Mən orada işləyirdim. Operadan bizim keçmiş direktorumuz vardı. Hidayətzadə, İsmail Hidayətzadə. Bir də bir rejissor vardı orada. Sultan Dadaşı. Ma telegramma vurdular ki, belə idi, telegramın mətni belə idi ki, da qaldığın bəsdir, gəl yenən bura, sən vacib lazımsan belə bu qaydada. Və yəqin ki, bu illər ərzində o Türkmenistanda artıq yaxşı səhniyə çıxardılmağa layiq oxuyanlar yetişmişdi. Mən bir neçə dənə adam orada yetişdirdim də, onlara orada qoydum, qayıtdım, gəldim. Onların da eyni zamanda Moskvada da oxuyan qızlar vardı, oğlanlar vardı. Onlar da gəldilər. Daha belə oldu ki, bizim Azərbaycan operalarının o qədərinə ehtiyac olmadı. Türkmen operaları yaratmaq. Demək, orada da inkişaf əmələ gəlməyə başladı. Sonra demək ki, telegrama gəldi. Telegrama gəldi, mən yığışdım, gəldim Bakıya. Gəldim Bakıya, ancaq müharibə vaxtı idi. İkinci ilin martında gəldim, burada məni yaxşı qarşıladılar, ondan oxuduğum operaları yenə də mənə tapşırdılar, oxuyurdum, həm də vətən bu müharibəyə getdim iki yerdə, bir dördüncü Ukrayna frontuna getdim, Talbuxinin yanına, bir də Второй Прибалтийский фронта Yerominkonun yanına. Əsgərlər qarşısında. Əsgərlər qarşısında, hansı ki, şəkillərin zadı var, kağızlar zadda da var. 1500-dən artıq müharibə vaxtı mən burada yaralı əsgərlər üçün, fronta gedən əsgərlər üçün konsert oxumuşam. Aha. Əlbəttə, bunlar hamısı çox maraqlıdır. O ağır günlərdə çəkilən zəhmətin özünün qiyməti də böyükdür. Elədir. Neçənci iləcən oxudu, səhnədə oldu, sıxanlarım? Mən 35 il səhnədə oldum, operalarım. Neçənci ilə qədər? 1962 ilin axırınatın. Qulmuşam, ey, qulmuşam feyzi nəzər, səndə sən qurbanım, sən qurbanım. Musiqimizin şöhrəti. Siz Tarzən Bəhram Mansurovun ifasını dinləyirsiniz.
üç Azərbaycanlı musiqiçinin, Tarzən Bəhrəm Mansurovun, kəmançaçı Tələt Bakıxanovun, xanəndə Canəli Əkbərovun çıxışı əsl zəfər idi. Onlar sözün gerçək mənasında möcüzə göstərirdilər. Muzikalinə Jezin jurnalı Səmərqənddə Beynəlxalq Musiqi Simpoziumundan sonra belə yazırdı. Dünyanın neçə ölkəsindən xalq musiqisi ifaçıları toplanmış bu yığıncaq ötən ilin oktyabrında keçirildi. Dekabr ayında isə Kuybişev şəhərində Ester xalqlarının folklor musiqisinə həsr edilmiş festival bir növ bu sənət bayramının davamına çevrildi. Gün gələcək, həmin yığıncaqlarda Respublikamızı təmsil etmiş musiqiçilər o günləri ən şirin xatirələrlə yad edəcəklər. O günlər bu musiqiçilərin ömürlərində yadda qalan bir səhifəyə çevriləcək. Buna görə də həm bir tərəfdən xalq musiqimizin inkişafı üçün mühüm əhəmiyyət kəsb elədiyindən, həm də bilavasitə tanınmış ifaçılarımızın ömür günləri ilə bağlı bir epizod olduğuna görə, o yığıncaqlarda, o məclislərdə iştirak eləmiş həmyerlimiz musiqiçiləri bugün nəğməli ömürlərə dəvət eləmişik. ...1978. Il oktyabr ayında UNESCO'nun teşkil ettiği Beynəlxalq Muqam Simpozyumu Səmərqəndin gözəl abidəli Şiridor Medresəsində keçirilirdi. Gündüz bəstəkar və musiqişünasların məruzələri dinlənilirdi. Axşamlar isə musiqiçi, ifaçılar folklorumuzun xalq musiqisini nümayiş etdirirdilər. Mən əvvəlcə Mahuri Hindi muqamını solo çaldım. Sonra isə mənim və Tələt Bakıxanovun müşayiəti ilə Canəli Əkbərovla Bayatı Şiraz muqamı dəstgahını çalıb oxuduq. Bu çıxışlarımız simpozyumun dinləyiciləri tərəfindən böyük hərarətlə qarşılandı. Hətta tamaşaçılar ayaq üstə durub dərin alqışlarla bizim təkrar çıxışımızı tələb etdilər. Odur ki, biz əlavə olaraq Heyratı ritmik muqamını çalıb oxuduq. Simpozyumum günləri qurtarana qədər Səmərqənddə hamı Azərbaycan muqamının zirvədə durduğundan danışırdılar. Həmin ilin dekabr ayında isə biz Quybişevdə keçirilən bəstəkar və folklor səsəsəri xalqlarının musiqi festivalına dəvət olunduq. Biz burada böyük maharətlə Azərbaycan muqamlarını çalıb oxuduq. Bu çıxışlarımızda böyük müvəffəqiyyətlə qarşılandı. Bu çıxışlarımızla biz bir daha Azərbaycan muqamlarının yüksək zirvədə durduğunu festivalda sübut etdik. Bizim bu çıxışlarımız televiziya ilə nümayiş etdirildi. Sonra isə Melodiya firması mənim ifamda vilayəti dilkeş Canəli Əkbərovla üçlüyün ifasında isə rast muqamlarını qramofon vallarına köçürülmək üçün yazıb apardılar. Quybişev görüşlərinin daha bir iştirakçısı kəmançaçı Şəfiqə Eyvazova, onun da xatirələrini, həmin görüşlər barədə təəssüratlarını dinləmək bizim üçün maraqlıdır. Buyurun. Quybişev görüşlərini uzun zaman unutmayacağım. Bu festivalda iştirakim mənə çox şey öyrətdi. Həm başqa respublikalarımızın musiqi folkloru haqda təsəvvürlərim genişləndi, həm də öz xalq musiqimizə və muğamlarımıza olan sevgim artdı. Mənim üçün əlamətlər olan daha bir hadisə haqda danışmaq istərdim. Melodi firmasının əməkdaşları festivalın gedişini izləyirdilər. Mənim ifamda çargah muğamını kütləvi tirajda buraxmaq üçün vala yazdılar. Quybişev görüşlərində iştirak eləmiş bəstəkar Nəriman Məmmədov Şamaxı rayonundakı aşıq yaradıcılığı ilə bağlı
axtarışlarından söhbət açmışdır və bu gün də istəyirik ki, həmin axtarışlar barədə, tapıntılar barədə qısaca olaraq bir-iki kəlmə ilə məlumat versin. Biz bu yaxınlarda dostum şair İskəndər Ehtibarla birlikdə Şamaxıda Şirvan zonası aşıqları və musiqi sevərləri ilə ətraflı söhbətlər apardıq. Onların saz çalıb oxumalarını dinlədik. Respublikamızın musiqi sevərləri arasında bəziləri bu zonanın aşıqlarının muğamdan daha da artıq istifadə etmələrindən narazıq edirdilər. Mənə elə gəlir ki, əlbəttə burada bir həqiqət də var, ancaq muğam elə bir sənətdir ki, onu aşıq musiqisi ilə tamamilə qarışdırmaq da olmaz. Mən aşıqlarla söhbət apardığım zamanda məşhur aşıq Barat Əhməd oğlunun sözlərini burada təkrar etmək istərdim. Söhbət zamanı gözəl nəfəsə, səs tembrinə malik olan, öz sənətini ürəkdən sevən, onun incəliklərini ustalarından bacarıqla öyrənən aşıq Barat Əhməd oğlu da bildirdi ki, aşıq musiqisinin muğamatla heç bir əlaqəsi yoxdur. Öz özlüyündə sərbəst musiqi mahnı yoludur. Lakin aşığın öz çıxışında muğamatdan istifadə etməsi bu xalıya naxış vurmağa bənzəyir. Aşıq mahnısının şirinləşdirmək üçün çox və də muğamdan istifadə edirlər. Onu da qeyd etmək lazımdır ki, bu zonada muğamatla aşıq sənətinin belə qovuşmasının qarşılıqlı əlaqəsinin də tarixi kökləri vardır. Məlumdur ki, Şirvanda usta aşıqlarla yanaşı Mirzə Məmməd Həsən, Sarənk Zeynal kimin böyük xanəndələr də yetişmişdir. Təbiidir ki, bunlarla aşıqların bircə yanaşı çalıb oxuması muğamın da aşıq sənətinə təsiri olmaya bilməzdi. Şübhəsiz qarşılıqlı təsir nə demək? Muğam aşıq musiqisində müəyyən təsir göstərmişdir. Növbəti müsahibimiz müğənni Can Əli Əkbərovdur. Can Əli, Bəhram müəllim söhbət elədi. Siz Səmərqənddə də, Kuybişevdə də bizim muğamların o səslə çatdırılması vəzifəsini öhdənizə götürmüşdünüz və eşitdiyimizə görə, mətbuatdan oxuduğumuza görə ifanız alqışlardan qarşılanıb. O yığıncaqlar barədə, xüsusən bu Kuybişev görüşləri barədə təəssüratlarınızı eşitmək istərdik. 30 sentyabr 1978-ci il həmin gün mənim yadımdan heç vaxt çıxmayacaq. Şərqin gözəl şəhərlərindən olan Səmərqənddə Ümumdünya Muğam Simpoziumunda çıxış edəcəyimi biləndə mən çox sevindim və həyəcanlandım. Sevindim ona görə ki, mən xalqımın illər boyu, sənətkarlarımızın illər boyu qoruyub saxladığı gözəl sənət əsərlərini müdafiə eləmək üçün, daha doğrusu desək əgər, iştirak etməyə gedirdim. Həyəcanlandım ona görə ki, görək bu böyük vəzifənin, böyük bir məsuliyyətli işin öhdəsindən gələ bilərəmmi? Dekabr ayında, yəni 78-ci ildə, Kuybişevdə keçirilmiş bəstəkar və folklor əsəri xalqlarının musiqi festivalına dəvət olunduq. Burada biz Rast muğamını ifa etdik. Azərbaycan xalq muğamlarının, klassik muğamların bu qədər geniş, bu qədər yüksək zirvədə durması bizi bir daha Azərbaycan xalq muğamlarına, bir daha öz milli musiqimizə bağladı. Thank you.
Nəğməli Ömürlər verilişi sona çatdı. Verilişin müəllifi Rafail Hüseynov, səs operatoru Hikmət Bağırovdur. Mətni oxudu Aydın Qaradağlı. Sağ olun, sağlıqla qalın.